isə Azərbaycan xalqının qələbəsi, Azərbaycan xalqının zəfər günü qeyd olunur. Məhz 8 noyabr həmin günə təsadüf edir ki, xalqımızın dəyərli övladları, hörmətli prezidentimiz cənab İlham Əliyevin səyi nəticəsində biz torpaqlarımızı düşməndən azad etdik və bu qələbəni biz qazandıq. Zəfər günün mübarək, anam Azərbaycanım. Zəfər günün mübarək, canım Azərbaycanım. Azad şərif mübarək, şanım Azərbaycanım. Sənə zəfər yaraşır, qoca zirvələrdə ol. Şan şöhrətlə yürürlər, qoca zirvələrdə ol. Zəfərlərin çox olur, 30 ildə tək qəzəblərdən, küllərdən. Düşmənsin, mələksin, əhsən olsun, o mərsin, canını qurban verən, cömərd olur. Qalıb durdu düşmənə, mübariz sadiq olur, qoy bu sada büründü, o əsir məhbus güldü, qarşında düşmənlərin boynuna əyrildi. Eşq olsun o mübariz, o yenilməz uğruna, zəfər alayı yaraşır o mübarək adına. Şəhidlərin qanıyla zəfər sözün hək çəkdir, tarixin yaddaşına dağa daşa bəsdir, şəhadət körpüsüyle bu dünyanı tərk etdir. Şəhidlərin mərdliyi mərd başlıcadır. Cənnetin quşlarıdır, məqamları uzadır. Bu zəfər Türkiyədir, tarixin möhtəşəm qələbəsidir. Haqqın, ədalətin bərqərarlığı, heydər arzusunun tərbiyəsidir. Zəfər bayrağımız, bayraqlarımız, zəfər azad olan torpaqlarımız, zəfər baş tacımız, şah vüqarımız, qəzəbin püskürməsidir. Sədrin tütəndiyi sonuncu anda, zəfər qazanmaq üçün hər meydanda, böyüklü, kiçikli vətən uğruna, xalqın yumruq kimi birləşməsidir. Qısasın, qeyrətin, şərəfin şüranın, ordusuyla Ali-Baş komandanın şəhəri məğlub etmək üçün. Düşmən də tanındı, dost da tanındı. Etibar, sədaqət, inamçın andı. Sönmüş ocaqların çırağı yandı. Zəfər namərdlərə ibrət bəsdir. Zəfər yerimiz, şəhid zirvəsi, oyanmış ruhların coşan nələdir. Türk yürüsün, haykırar səsi, bu zəfər Turanın bir müjdəsidir. Ey Şuşam, bir daha gözlərin aydın, sənə sahib çıxdın mərd oğulların. Adını tarixə yazılmalı, dosta dost, düşmənə sərt oğulların. Gözəl Qarabağım, eynin açılsın, sən
batır değilsən düşmən tapdağı. İndi al boynuna zirvələrində yıldızlı yollu yüksək var. Haçandır boynundan uzaq düşmüşüm, səninlə həsrətin 30'dur yaşı. Düşməni görməyən qudamı mı var? Uğrunda qan tökür, şir tək savaşır. Sən də dön, gözündən bir düşün, məhbət içər, qarı günür. Hər araların təzə olsa da, biraz olsun darı günür. Ali Başkumandan, sən də var ol ki, qələbə sevincini yaşatdın bizə. Millət tarixinə yazdın adını, sanki işıq verdin gözlərimizə. Ey müzəffər oğlum, eşq olsun sənə, sən öz savaşınla tarix yazdın. Benim Türk oğluyla çiyin-çiyinə, qələbə eşqiyle burada çatdın. Quş günündə üzdə saç açdıra, gecəmizə gün işığı saçdıra. Yağınları el obadan qastıra, bu zəfər mübarəkdir, ey vətən. Olmazmış dostu, dostu olacaq, hak deyələr, hak yoldan astılar. Tarih boyu sənə buyur qastılar. Oğullarını şanlı tarih qastılar. Bu səfəri mübarəkdir, ey vətən. Gürurluydu bu Qarabağ səfəri, bu torpağın hər oğlu, hər nəfəri. Qanımızla qazanmışıq zəfəri, bu zəfərin mübarəkdir ey vətən. Bu dəfə başı dumanlı, ona da kimsə olmaz dumanlı. Qalbin rəşədli şəhidin sağlı, bu zəfər mübarəkdir ey vətən. Lazım olsa o da kurban. Bütün cihan sana heyran. Onlar yurdum Azerbaycan.